Salam hörmətli tamaşaçılarımız, xoş gördük hər birinizi İslam Media Televiziyasının efirində. Bugün bizim studiyamızın gözəl bir qonağı var, Məddah, İran İslam Respublikasının Zəncan şəhərindən gəlib. Ağamızın ismi də Əli Kərimlidir. Ağa, xoş gördük sizi. Qurban olun, təşəkkür edirəm. İstəyərdik biraz sizin bilək ki, Gürcüstana səfəriniz ilk dəfədir mi, birinci dəfədir mi gəlmişsiniz Gürcüstana? Bəli, birinci dəfədir, əvvəl var gəlmişəm Gürcüstana, çox xoşalam, şiələrin xidmətində, müsəlmanların xidmətində olam. Allah inşallah və ehtiramı Əbu Abdillah Hüseyin əleyhissəlam hamı dəstəndərkarlara, hamı bu cəmdə işləyib zəhmət çəkənlərə inayət eləsin, səlamətlik versin, inşallah xidmət üzrə varam. Allah razı olsun. Biraz bu məddahlığa başlamanızdan bizim tamaşaçılarımıza ərz eləyərdiniz. Nə cür oldu ki, bu məddah, belə deyək, olaraq insanların xidmətinə durdunuz? Və ərz eləyim xidmət üzrə ki, mən də uşaqlıqdan bir məzhəbi xanəvadədə böyümüşəm. Ata-babalarım oxuyanmışlar. Bəd ehsas elədim ki, özümdə bir səsi var. Uşaqlıqdan elə oxurdum, qəzəl oxurdum. Bəd İmam Hüseyn məktəbinə çox əlaqəmənd idim. Məsacidə gedərdim, arzu elərdim, mən də oxuyan olum. Ki, bala-bala dostlarım məhzərində oxudum, dedilər ki, sən elə rəsmən gəl. Məsacidə getdik, məscidi Babil Həvaic var idi oradan. Bunlar uşaqlıqdan məni tərbiyyət elədilər, pərvəriş verdilər. Ələn hududi 23 il, 24 ildir bu qapıdayam. Əlhəmdülillah, Rəbbil aləmin. Bu məclislərdən, belə deyək, gördüyünüz bərəkətdən, feyizdən biraz danışardınız. Məclisi Əba Əbdillah Hüseyin əleyhissəlam başdan ayağa bərəkətdir. Hər məcalisə gedərik, əksərən gələrlə bizə deyərlər ki, filan dərdim vardı, dərman olub, filan müşkilim vardı, həll olub, filan arzum vardı, yetişmişəm. Bu qapıyı hər kəs gəlsə, əli boş qeytməz. Bu Hüseyin dərgəhinə kim sıxıla, bunu bilsin, ağa qoymaz, yıxıla. Sərtafa rəhmət, sərtafa kəramət İmam Hüseyin. Bir süfrədir ki, açılıbdır, hər kəs öz qədiricə, hər kəs öz mərifətiycə o süfrədən tuşə aparar. Mən çoxlarını görmüşəm ki, gəliblər, deyiblər ki, dərdimizə dərman almışıq, çox uşağı olmayan, oladı olmayan, gələrlə mənə deyərlər, 16 il idi uşağım olmazdı, ələn almışam. Xüsusən bir bərnaməyə şiir xarəqan salıblar İranda, ruzi cəhani eylam ediblər. O günlər ki, əvvəlin cümiyi, mahi mühərrəm ki, biz oxuyub gəlmişik o bərnaməni. Orada o qədər analar gələrlər, deyərlər ki, ağa, bizim 16 il, 14 il, 15 il idi uşağımız olmazdı, almışıq İmam Hüseyindən. Adlarını da tamam Əliyyə, Əsgər, Fatimə, Zəhra qoyarlar. Çoxlu kəramətlər görmüşəm. İnşallah. İstəyərdik bir dənə gözəl o səsinizlə, gözəl bir mərsiyələ həm bizi, həm tamaşaçılarımızı bir feyziyab eləyəsiniz. Gözlərim üstü. Gözünüz arası. Əs-səlamu aleykə ya Əbə Əbdillah və ələl ərvan illəti هلت بفنائك كم حسين درگهنا جان قويا جانان تفجاق Kim Hüseyin dərgəhinə can qoya canan tapacaq qəbrin əvvəl gecəsi nuri Dirəxşan tapacaq
Kim azizi Hazreti Zehra'ya tükse gözyaşın Kussev o gem yememiş derdine derman tapacak Kim bu derbare özün sade gulam eyleyecek Ömrü her kadri ola şöhretin asan tapacak Mevla-i men Hüseyin canem Bu kapı bir kapıdı Munşisi Zehra özüdi Hadimi her kim olam Hel'ati şayan tapacak Eyleme bu kapının mesğere aşıklarını Bir gün öz nukerin ol Şah-ı Lebedşan tapacak Sen kurban olun sizi var eylesin Allah sesinizi Allah uca eylesin inşallah Teşekkür ederim İnsanı elə bir gözəl səslə oxuduz ki, həqiqətən insanı alıb götürür. Allah sizdən razı olsun. Bizim Gürcüstanda məclislərdə olduz yəqin ki, yəni burdakı məclislərlə bağlı təəssüratınızı, fikrinizi də bilmək istəyərdim. Gürcüstanda çox gözəl əzadarlıq elillə, çox xalis mən gördüm Gürcüstanda. Bağın ürək öyündən sözləri ki, oxunur, hamısına təvəccüh eləmişdilər. Mən bir məclis oxudum dünən, bir gün dənə-dənə sözlərim mənə deyirdilər, filan söz çox gözəl idi. Baxdım çox təvəccühü qəlbi ilə, çox belə ali dərəcədə əzadarlıq edirlər, cəvandılar əksərən, əlhəmdülillah, bu məktəbdə yaxşı yaşayış edirlər. Allahı andı verirəm İmam Hüseynin ehtiramına ki, bir həlqə kimi bizi vəsl edib bir-birinə. Mən, məsələn, hara? İran, Zəncan, Gürcistan. Ələn 2-3 dənə məscidə mən getdim, çox şuuru əlaqə gördüm, əlhəmdülillah. Allah inşallah, bir ehtiram imamısın, hamısın bu qapıda səlamət eləsin. Amin. Biz sizə təşəkkürümüzü bildiririk ki, həm bu qədər yolu qət eləmişsiniz, Gürcistana gəlmişsiniz, bizim müsəlmanlar, möminlər üçün belə gözəl məclislərdə bizləri feyziyab edirsiniz. Allah sizlərdən razı olsun, Allah sizləri var etsin. Əgər imkanı olsa, mən bir dənə də Ahəng oxuyum. Gözəl olar, çox gözəl olar. Çün dərxas vermişdilər ki, bunu hətmən inşallah inayət elər. Buyurun. Oğul get qanlı meydana, Vəli ahistə, ahistə, Məni sal dərdi hicrana, Vəli ahistə, ahistə Rəsulə bənzərim yavaş get Ədəbli əkbərim yavaş get Oğul sən Ali Haşimlən cəhadə Almısan sibqət Cəzakəllah bu isarın Olar sərməşq hər ümmət Qədəm attıqca sən ruhim Uçur ey yar məhtələt Uruc et olc irfana Vəli ahistə, ahistə Rəsulə bənzərim yavaş get
ədəbli əkbərim yavaş yed. Oğul mən hüccətullahəm, İmamət səbri var məndə, Vəli sən olmasan qəlbim olar dərd ilə akəndə. Vurallar yarə başündən, Muruvvət yoxdur düşməndə. Nişan ol zəxmi feykanə, Vəli ahistə ahistə, Rəsulə bənzərim yavaş yed. Ədəbli əkbərim yavaş yed. Qurban olum sizə. Bağışlayın bəhərdəsində. Estağfurullah, xoş idi. Allah köməyiniz olsun. Allah razı olsun. Təşəkkür edirəm. Sağ olun. Ağa, neçə ildir ki bu belə deyək, məddahlığı siz öz üzərinizə götürmüsünüz və bu yəqin ki uzun illərdə də kəramətli hadisələr, kəramətli bir şeylər sizin ya başınıza gəlib bir ya görmüsünüzmü? Biraz tamaşaçılarımıza bu haqqında danışaq. Ərz edeyim ki mən uşaqlıqdan elə nohəzət demişəm, bunlar rəsmiyyətə 23 il var məddahlıq edirəm rəsmə öz şəhərimizdə, öz ustanımızda, kişilərimizdə. Bəd bu müddətdə də vaqiən çox kəramətlər ağadan görmüşəm, xüsusən əxirən 3 il, 4 il bundan qabaq. Mən bir həssasiyyət varımıdır ki, çox xətərnak idi, evdə tək idim. Bir dənə qursi antibiyotiklə mən həssasiyyətim o delər. Mutlaq həmişə o delərdi, qeydərdim öz halımla, tək idim. Mən qursu atdım, bir yarım saatdan sonra gördüm vəziyyətim xarabdı. Çıxdım küçəyə, həki tənha, qonşunun qapısını çaldım, daha düşmüşdüm. Da bilməmişdim. Deyirlər ki, hududu 6 saat, 5 saat mən bihuş qalmışam. Bəd o bihuşluq halında mən kamilən gördüm ki, dünyadan getmişim. Bir cür ehsası səb o ki, yüngüllü gelirdim. Bədənim ehsas edirdim, gedir gövə. Bəd məhərrəmədə qalmışdı bir həftə. Bir ləhzə bir səsi gəldi, ehsas elədim, deyir ki, hələ yox, bundan işimiz var. Mən o ləhzədə yanımdakilər ətrafıyan deyirlər ki, ağlamışdım, gözümün yaşı dərya kimi tökülürmüş bu qulaqlarıma. Düktür gəlmişdi başım üstə, demişdi ki, mən bir dərsət də ehtimal vermirdim bu durayağa. Çünki fişar, fişar bu qədri aşağıymış ki, insan o fişardan da dirilə bilməz. Yəni həkimlər deyib artıq ki, dünyadan gedir. Demişdilər ki, ağa, bu fişardan, əlbəttə bəd əzik ki, mən ayinəm xanavadəmə demişdilər. Dedilər ki, ağa, yek dərsət də, bir dərsət də biz bilmirdik ki, bu durayağ üstə. Bəd mən gördüm ki, məni təşkil cənazəmə, əsatid gəliblər, oxullar, çox əzəmətli məclisdir, muntaha bir səs dedi ki, bundan hələ işimiz var, bunu qeytərim. Ayındım, durdum çox Allahıma şükür elədim, bildim İmam Hüseyn hələ məni qapısında sərbəst saxlayır. Qonaq istəyir hələ ki. Hələ, əlhəmdülillah, tovfiq verdi bir də biləmə. Gözəl, qurban olun. Allah razı olsun, Allah ömür versin, Allah uzun ömür versin inşallah hələ bu cür məclislərin, belə deyək, bizlərin, gözəl mömin qardaşların və İmam Hüseyin ağanın xidmətində olasınız. Qurban olum sizə. Allah, Allah sizə razı olsun. Bir dənə də istəyərdik. Gözlər üstə, gözlər üstə. Dair oldu yenə də məclis ya Haqi ərşə vırılıb qar əlibas yağamın qurulubdur iki dünyada əzası ağamın
Nazir-i bezmi ezam Hazreti Zehra özü deyip bu neçe günleri her yerde Hüseyin'in sözü deyip herkes öz fahminin endazesi dilde gemi var. Özü matemzededir, yüzde eza şebnemi var. Hara baksın, ağamın orada gera perçemi var. Ağamın perçemine, Yasin'e alem kurban. İki koldan geçen Abbasine alem kurban. İki koldan geçen Abbasine alem kurban. Çok sağ olun. Selam. Allah razı olsun. Allah sesinizi Allah bereket versin inşallah. Teşekkür ederim. Allah ömür versin. Hürmetli tamaşaçılarımız, bugünkü verilişimiz bu kadar. Allah Teala cəmi bütün əzadarların əzadarlarına qəbul eləsin və inşallah ki bu mötəbər günlərdə Allah bütün qəlbində, ürəyində hacəti, duaları, niyyətləri olanların niyyətlərini, dualarını, hacətlərini qəbul eləsin. Assalamu alaykum və rahmetullahi.